Bu videoda verilmiş ədədin 2 rəqəmli ədədə bölünməsi ilə tanış olacağıq. Riyaziyyatda bu cür misallarla çox qarşılaşacağıq. Gəlin, başlayaq. 186 bölünsün 31 ifadəsi verilib. İfadəni budaqlı bölmə şəklində yazaq. 186 bölünsün 31. Videonu dayandırıb özünüz həll etməyə çalışın. Biz vurma cədvəlində heç vaxt 31-ə vurma ilə qarşılaşmamışıq. Ona görə də əzbər bilmirik. İndi baxacağımız üsulla bunu asan hesablamaq olar. 31 ədədi 30-a yaxındır. İndi isə gəlin 30-un bölünənlərini düşünək. 30 ədədi 3 ilə onun hasili olduğundan 3-ün bölünənlərini ona vuraraq 30-un da bölünənlərini almış oluruq. Yəni 3 vurulsun 4 bərabərdir 12. 30 vurulsun 4 bərabərdir 120. 30 vurulsun 5 bərabərdir 150 olacaq. Həmçinin 180 də 30 və 6-nın hasilidir. 30 vurulsun 6 bərabərdir 180. 180 verilən bölünənə çox yaxındır. Deməli, 180 ədədinin 30 ilə 6-nın hasilinə yaxın olduğunu yazdıq. İndi isə gəlin fikirləşək. Bu vuruqların hasili bizə həqiqətən də 186-nı verir. Gəlin baxaq. 6 dəfə 31 186-ya bərabərdirmi? Bu ifadə 6-ya bərabərdir. Bunu həm təxminlərimizə əsasən, həm də vurma cədvəlinin köməyi ilə tapmağa çalışaq. Vurma əməlini yerinə yetirək. 6 dəfə 31 və ya 31 dəfə 6. Gəlin yazaq. 31 vurulsun 6. 1 dəfə 6 bərabərdir 6 və 3 dəfə 6 bərabərdir və budur. Cavab həqiqətən də 186-dır. Deməli, 186 bölək 31 bizə 6 nəticəsini verir. Sual işarələrini silək. İndi isə başqa nümunəyə baxaq. Əvvəlcə bu hissəni silək. Bu dəfə deyək ki, 336 bölünsün 48 ifadəsi nəyə bərabərdir? Videonu dayandırıb özünüz tapmağa çalışın. Gəlin birlikdə baxaq. 48 ədədi 50-yə yaxındır. 336 isə 50-nin bölünənlərini yada salsaq, 300 bərabərdir 50 vurulsun 6. 350 bərabərdir 50 vurulsun 7. Çünki 5 dəfə 7 35-ə bərabərdir. Gəlin bunları yazaq. 50 vurulsun 6, 5 vurulsun 6 bərabərdir 30 və 1 0 da əlavə etsək 300. 50 vurulsun 7 isə bərabərdir 350. Çünki 5 vurulsun 7 bərabərdir 35-ə. 35-i də ona vuranda cavab 350 olur. Beləliklə, bölünən bu iki ədədin arasındadır. Başqa sözlə, cavab ya 6, ya da ki 7-dir. Gəlin, hər iki cavabı yoxlayaraq bunu dəqiqləşdirək. 48 vurulsun 6. Deməli, alt-alta vurma ilə yazaq. 48 vurulsun 6. 8 vurulsun 6 bərabərdir 48. 4 vurulsun 6 bərabərdir 24. Və üstə gəl 4 onluq. Cavab 288. Nəticə 336-dan çox kiçikdir. Daha dəqiq desək, aradakı fərq 48-dir. Beləliklə, cavab 7-dir. Çünki fərq 48 olduğu üçün, deməli, 336-nın içində 7 ədəd 48 var. Gəlin dəqiqləşdirmək üçün hesablayaq. Deməli, 6 bizə lazım olan cavab deyil. 48 vurulsun 7 ifadəsini hesablayaq. 48 vurulsun 7. 8 vurulsun 7 bərabərdir 56.
7 vurulsun 4, bərabərdir 28 və üstə gəl 5. Cavab 336. Deməli, biz təxminlər üzərindən gedərək cavabı tapdıq. Sonda isə 336-nı 48-ə böləndə nəticənin 7 olduğunu dəqiqləşdirdik.